92-93'ündə başlayan şəhidlərdir. Bunlar hər il qışda yağış yağır, qar yağır, bunlar beləsiz suyun altında qalırlar. Cəlilabad rayonunda 1-ci Qarabağ müharibəsi zamanı dəfn edilmiş iki şəhid məzarının yerləşdiyi yer hər il bu vəziyyətə qalır. Rayon sakini dəfələrlə şikayətlər ünvanlasalar da rayon rəhbərliyinin bir tədbir görmədiyini deyir. Baxın millət, bu şəhiddir, iki dənə şəhid. Özü də kimsəsiz şəhiddir. Bilinmir, yəni valideyniz adı. 92-93'ündə başlayan şəhidlərdir. Bunlar hər il qışda yağış yağır, qar yağır, bunlar beləsiz suyun altında qalırlar. Yəni hamı da bilir. Şəhər səviyyəti, kənd səviyyəti adı hamısı bilir. Heç kim də bu haqda bir tədbir görmür. Bax, qabaqda zapravka var. Zapravkanın turbası, su turbasını balaca qoyublar. O su turbasının balaca olduğuna görə, buranı bobelənsi su basır. Baxın, hər il bobelənsi suyun altındadır. O, bu iki dənə şəhid.